Mayın 17-sində Azərbaycan ərazisində gözlənilən hava şəraiti haqqında məlumat açıqlanıb. Milli Hidrometeorologiya Xidmətinin məlumatına istinadən bildiririk ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mayın 16-sından 17-sinə keçən gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz mülayim cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 13-16 dərəcə, gündüz isə 19-24 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gecə və səhər bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə arabir duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-16 dərəcə isti, gündüz isə 22-27 dərəcə isti olacaq. Dağlarda gecə 0-5 dərəcə isti, gündüz isə 10-15 dərəcə isti olacaq.